12-ci əsr Azərbaycan ədəbiyyatının ən görkəmli simalarından biri də Xaqani Şirvanidir. Xaqani Şirvani Şamaxıda Şirvanşahlar Sarayında yaşıb yaratmış saray şairi olmuşdur. Azərbaycan ədəbiyyatı üçün onun ən böyük xidmətlərindən biri ilk poemanın müəllifi olmasıdır. Töhvət-ül İraqayın poeması ilə poema janrının əsasını qoymuş Azərbaycan ədəbiyyatında həmçinin gəncəllərə yazdığı bədii məktubları ilə nəsrində, bədii nəsrində əsasını qoymuşdur. Ekspozisiyamızda Xaqani Şirvaninin Töhvət-ül İraqayın poemasına yazılmış, Qulam Darvada tərəfindən yazılmış xəttatlıq nümunəsi nümayiş olunur və həmçinin poemaya çəkilmiş illüstrasiyalar. Xaqani Şirvaninin əsərlərinə, qəzəllərinə çəkilmiş illüstrasiyalar da ekspozisiyamızda nümayiş olunur və onun ən məşhur əsərlərindən biri Mədənin Xarabələri qəsidəsidir. Tağ Tağıyevin fırçasının məhsulu olan bu tabloda Xaqani Şirvani Mədain şəhərinin xarabalıqları qarşısında təsvir olunur və şərq şəhərlərində səyahət edərkən Xaqani Sasanilər dövlətinin paytaxtı olan Mədain şəhərinin xarabalıqlarına rastlaşır və bundan təsirlənərək Mədain xarabələri Eyvan-ı Mədain qəsidəsini yazır.